Avqustun 5-də İsrail Müdafiə Nazirliyi Radikal İslami Cihad Təşkilatına qarşı sübh antiterror əməliyyatına başlayıb. Qəzza sektorunda terrorçuların obyektlərinə aviasiya zərbəsi nəticəsində 8 terrorçu ölüb, 44-ü yaralanıb. İsrail Müdafiə Nazirliyi qruplaşmanın liderlərindən biri Taysir Əl-Cabbarinin öldürdüyünü açıqlayıb. İsrailin əməliyyatına cavab olaraq İslam Cihadı Qəzza sektorundan İsrailə 40 raket atıb. Onlardan 30-u havada vurulub. Terror təşkilatı Tel Əvivə raket zərbəsi endirəcəyi ilə hədələyib. İsrail ordusu Qüds və digər şəhərlərdə dəmir günbəz raket əleyhinə sistemlər yerləşdirib. İsrail Müdafiə Naziri ehtiyatda olan 25 min hərbiçinin səfərbər edilməsinə dair əmr verib. Ölkədə bombardmandan qorunmaq üçün sığınacaqlar açılıb.